Salam Rüfət, səni xoş gördük. Biz bugün haradayıq, nə edirik burada? Biz Zaqatalıdayıq, daha doğrusu Qatəxdə. Elçin Musaoğlunun Məryəm filminin çəkilişinə gəldik. Baxaq ki, nə baş verir, necə gedir çəkilişlər. Mənəvi dəstək olaram. Və hal-hazırda səninlə söhbət edirik. Əla, müsahibə üçün sənə təşəkkür edirəm. Çox sağ ol. Mən birinci bu sualdan başlamaq istəyirəm ki, sənin vəzifəyə təyinatın hardasa avqust ayında oldu və mən ilk düşüncəm bu oldu ki, daha bir gənc öz yaradıcılığını belə vəzifəyə qurban verdi. Çünki bu bilinən bir şeydir ki, vəzifəyə gəlirsən və yaradıcılıq istər-istəməz kənarda qalır. Sən özün bunu necə görürsən, özünü necə hiss edirsən bu situasiyada? Sözün açığı, mən xeyli düşündüm mənə belə bir təklif gələndə. Çünki mən zaten bunu gözləyirdim ki, böyük ehtimalla yaxın bir neçə il ərzində mən yaradıcılığla güman ki, məşğul ola bilməyəcəm. Amma belə deyim, daha ali məqsəd olanda belə deyim də, həmin məqsəd bu egodan və yaxud hansısa şəxsi iddialardan daha böyüdür, daha üstündür. Və mən elə bir qərara gəldim ki, əgər mənim istənilən bir dəstəyim, tövsiyəm, yəni ki, ola bilsə ki, bu sektorda dəyişiklik olsun, müsbət dəyişiklik olsun. Mən bu cür, indi bu biraz pafoslu səslənir qurbana, amma yəni ki, mən yəni ona hazıram. Çünki həqiqətən keçən il, məsəl üçün, xarici saytlar, xarici jurnallar, qəzetlər artıq yeni Azərbaycan dalğasından yazanda bəlli idi ki, fundament var, baza var bunun üçün, amma daha institusional qaydada olması üçün tavtologiyamı görə üzr istəyirəm, daha institusional addımlar atılmalıdır. İstər qanunvericilikdə, istər digər bürokratik, administrativ nüanslarda, məqamlarda və sahədə. Və belə, yəni ki, mənə elə gəlir ki, biz çox unikal bir zamanda yaşayırıq. Xüsusən, yəni, keçən ildən sonra bu, biz yeni ili artıq, belə deyim də, yeni Azərbaycanda başladıq. Yəni ki, qələbəni qazandan sonra həm də kino sahəsində mənə elə gəlir ki, dəyişikliklər baş verməli idi və mənə elə gəlir ki, yavaş-yavaş baş verməyə başlayır. Keçən ilin məncə Azərbaycan kinosu üçün çox əhəmiyyətli bir şey oldu. Çünki filmimiz əsas yarışmaya, Venesiya Film Festivalında əsas yarışmaya seçildi. Lal Baydarovun Səpələnmiş Ölümlər Arasında filmindən söhbət gedir. Amma necə oldusa bu filmi biz Oscara göndərə bilmədik. Bu məsələnin arxa planını bilir, amma sən bir bu öndə olan bir şəxs kimi bu məsələnin yaxını, bunu biraz da səndən eşitmək istəyərdim ki, buna gətirib çıxardan səbəblər o nə oldu? Ümumiyyətlə, biz niyə başqa ölkələr, İran, Rusiya filan, Venesiyaya seçilən filmini göndərdilər, amma biz göndərmədik? Belə deyim, Mədəniyyət Nazirliyinin mövqeyi odur ki, biz məyusluqla yanaşdıq bu baş verən hadisəyə. Çünki əslində, məntiqlidir. Əgər bu qədər nüfuzlu, böyük festivalda, Venesiya kimi festivalda tarixdə ilk dəfə, yəni ki, Azərbaycanın təmsil edən film iştirak edibsə, məntiqlidir ki, onun yəni ki, rejissorun yəni ki, namizədliyini irəli sürəkdir Azərbaycan olaraq. Belə deyim, bu qərarı ictimai birlik vermişdi. Yəni ki, o, Mədəniyyət Nazirliyin kurasiyasında olan məsələ deyil idi. Yəni, biz sadəcə ona deyə bilərik ki, biz təəssüf və məyusluq hissi ilə yəni ki, qəbul etdi bu cür qərarı, bu cür xəbəri. Çünki Azərbaycan üçün mən hesab edirəm ki, yaxşı olardı ki, bu film ən azından həmin bu komitəyə, yəni ki, Oscar komitəsinə təqdim olunsaydı. Mən bu filmi qəbul etməyən şəxslərdən bəziləri ilə kontakt imkanım oldu. Onlar, yəni, bəlli idi ki, çox konkret adamlar var ki, bunun
getməyini istəmədilər və bunun qarşısını aldılar. Yaxşı, bəs eyni hal gələcəkdə də təkrarlanarsa necə olacaq? Ümumiyyətlə, bunun həll yolu varmı, həll yolu barəsində düşünürsünüzmü? Həll yolu odur ki, təkmilləşdirmək lazımdır bu prosesi. Çünki, belə deyim, hazır ki, vəziyyət mənə elə gəlir ki, heç kimi qane etmir. Nə kino ictimaiyyətini, nə kinematografçıları. Çünki, belə deyim, mənə elə gəlir ki, oturuşmuş məntiqli bir sistem hal-hazırda mövcud deyil və Oscara və yaxud digər festivallara hansı göndərilən, xüsusən indi biz Oscardan danışırıqsa, Oscara göndərilən filmlərin seçim prosesi təkmilləşdirilməlidir. Əla, mən görülən işlər barəsində danışmaq istəyirəm. Çünki bu barədə də xeyli ajiyataj var ki, bu qədər müddətdir gəliblər və ortada heç nə yoxdur. Mən bildiyim qədərilə hazırda 3 filmin artıq istehsal prosesi başlayıb və ya başlamaq üzrədir. 4. Bunlar haqqında, təbii ki, bədii filmdən söhbət gedir. Sənədli film də var, səhv etməmiş əlavə olaraq. Sənədli filmlər. Aha, sənədli filmlər. Bunlar haqqında qısa bir məlumat versəydin, izləyicilər də ən azından bilərdilər. Belə deyim, yəni ki, bizim istiqamətimiz və vizyonumuz ondan ibarətdir ki, arka olandan sonra, yəni o ayrıca bir mövzudur, ümid edirəm ki, toxunarıq o mövzuya. Yəni deyirəm, biz velosiped kəşf etmirik. Biz beynəlxalq təcrübədən nümunə götürüb, onu, belə deyim də, Azərbaycan mühitinə, reallıqlarına uyğunlaşdırıb. Yəni, sözün yaxşı mənasında şablon bir sistem yəni ki, düzəldmək niyyətindəyik. Yəni, Litvada kino mərkəzi var, Gürcüstanda kino mərkəzi var, Rusiyada Rus film fondu var. Yəni, bizdə hal-hazırda belə qurum olmadığı üçün biz, belə deyim, kinematografiya şöbəsi olaraq biz çalışırıq ki, həmin bu sistemin ən azından təməlini quraq. Təməli də nədən ibarətdir? Müsabiqə, açıq müsabiqə, pitching və s. və ilaxır. Onun test versiyasını biz artıq etdik. Böyük qayıdış adlı müsabiqəmiz yəni ki, başa çatdı artıq. 11 qısa metrajlı bədii sənədi və animasiya filmləri seçildi və istehsalata yəni ki, buraxılır. Eyni sistemi biz tətbiq eləmək istəyirik ümumiyyətlə, tam metrajlı filmlər üçün, nə bilim, sənədli filmlər üçün, tematik filmlər üçün, uşaq filmləri üçün və s. və ilaxır. Animasiya təbii ki. Yəni, biz hal-hazırda bu sistemin təməlini qurmaqla məşğuluq. Təbii ki, müəyyən çətinliklər var. Yenə də qayıdıram, niyə görə çətinliklər var? Çünki kinematografiya şöbəsi olaraq, yəni ki, nazirliyin şöbəsi olaraq bizim, belə deyim də, spektrumuz daha məhduddur nəinki istənilən agentliyin və yaxud kino mərkəzinin. Amma bu işləri görmək təbii ki, lazımdır və həmin bu təməli qurmaq lazımdır. Ona görə hal-hazırda bizim yanaşmamız odur. Ya açıq müsabiqə, ya da ki, müştərək istehsal. Hal-hazırda, deməli, bizim 4 tam metrajlı bədii layihəmiz var, hansı ki, ya istehsalda olan layihələrdir, ya da ki, yaxın zamanlarda istehsala buraxılan layihələr, yəni ki, nəzərdə tutulan layihələrdir. Deməli, və 4 layihədən 3-ü müştərək istehsaldır. Almaniya ilə hətta deyəsən 5-i, səhvləmirəmsə, 4-ü. Elçin Musaoğlunun Məryəm filmi hal-hazırda biz çəkilişdən qayıdırıq və ona görə məhz indi bu söhbəti söhbət edirik. Deməli, müştərək istehsaldır ABŞ-la və Türkiyə ilə səhvləmirəmsə. Deməli, Asif Rüstəmovun Mərmər Soyuğu layihəsi, hansı ki, bu yaxınlarda Roskino və Trieste film festivalının ortaq təşkil etdiyi deməli, proqramda, pitchingdə iştirak edəcək. Yüzlərlə filmlərin arasında 26 layihə seçildi və layihələrin
biri məhz Asif Rüstəmovun layihəsidir. O da Fransa ilə müştərək ortaq istehsal olunacaq layihədir. Deməli, bundan əlavə Teymur Hacıyevin Göy Köynəkli Adam adlı bir layihə var. O da həm Cannes Festivalının paralel proqramında iştirak edən bir layihədir. Yenə də bir var, film, bir də var layihə. O ayrıca bir mövzudur. Əgər ehtiyac duyursansa mən biraz açıqlaya bilərəm. Yəni ki, layihə nədir, film nədir? Bunu ehtiyac yoxdur, düşünürəm. Ən azından qarşılıq olmasın deyə. Çünki sonra başqa... Səhv eləmirəm, sən Next Step idi həmin bu proqramın adı. Və Teymur orada iştirak eləmişdi. Və hal-hazırda Teymurun həmin bu layihəsi Göy Köynəkli Adam Sarayeva Film Festivalının Sinelink bölməsindən düşüb. Yəni ki, o da istehsal elədiyimiz, yəni ki, bizim niyyətimiz ondan ibarətdir ki, biz bu filmi istehsala buraxaq. Bir də təbii ki, Vaqif Mustafayevin Həyat deyəsən gözəldir filmi. Onun ilkin belə deyim, qaralama adı Fəryad 2 idi, amma əslində Fəryadla artıq mən bunu açıqlaya bilərəm. Heç bir belə direkt əlaqəsi yoxdur. Sadəcə belə deyim, ictimaiyyət belə bir film gözləyirdi və yəni ki, sosial şəbəkələrdə çox yazırdı. Bəs Fəryad 1, yəni ki, birinci orijinal Fəryad o vaxtı 90-cı illərdə çox çətin və ağır zamanlarda çəkilən bir filmdir. İndi vəziyyət dəyişdi və bunun, yəni ki, belə deyim də, məntiqli, optimistik davamı olacaqmı və məhz o təkan verdi ki, belə bir layihə yəni ki, yaransın. Əla, çox gözəl. Bu, mən belə başa düşdüm ki, onda bundan... Çox üzrəsən, bundan əlavə, deməli, Nəriman Film deməli, şirkətinin bir layihəsi var. Onun da qaralama adı Doğma Torpaqdır. Və biz, o sifariş deyil, o dəstəkdir. Biz də Mədəniyyət Nazirliyi olaraq həmin bu layihə dəstək görmüşük artıq. Və o da, deməli, növbəti il təqdim olunacaq, Xocalı faciəsinə həsr olunan bir layihədir. Aydındır. Mənim başa düşdüyüm bu oldu ki, bundan sonra Mədəniyyət Nazirliyi ya ortaq işlərə kömək olacaq, ya da ki, pitching vasitəsilə bu filmlər müəyyən olunacaq. Bəli. Məsələn, hər hansısa tanınmayan bir rejissor, xarici bir prodüser tapıb, xaricidən bir ortaq şey aldığı zaman Mədəniyyət Nazirliyi ona birbaşa kömək edəcəkmi, yoxsa orada da bir müəyyən seçim kateqoriyaları olacaqmı? Bu proses necə olacaq, məsələn, onun necə nəzarət mexanizmi olacaq? Belə deyim, yəni ki, burada istənilən seçim prosesində olduğu kimi, burada da müəyyən meyarlar var. Məsəl üçün, hansı nüfuzlu festivalının proqramında iştirak şansları artır. Məsəl üçün, Sinilink olsun Sarayeva Film Festivalında və yaxud istənilən film market olsun, Berlin, Venesiya, Lakarna, nüfuzlu festival. İndi dünyada minlərlə festival var, bəzi festivallar var, hansı ki, üzr istəyirəm, ifadəmə görə it dəftərində yoxdur, amma bizim media və bizim bəzi rejissorlar çalışır onu təqdim eləsin, yəni ki, böyük uğur kimi. Amma yəni mənə elə gəlir ki, burada araşdırmaq lazımdır və bu məlumatla maraqlanmaq lazımdır ki, dünyada olan Wikipediyaya girib, məsəl üçün, belə deyim də, artıq kateqoriyalar yoxdur, amma A, B kateqoriyaları, kateqoriyalı film festivallarının siyahısını, yəni ki, onunla tanış olub, yəni ki, bir dəfəli mənə elə gəlir ki, bu mövzunu bağlamaq lazımdır ki, bir neçə nüfuzlu festival var dünyada. Cannes-dı, Venesiyadı, Berlin-dı, Lakarna-dı, San Sebastian-dı, Toronto-dı, Rotterdam-dı, South by Southwest, Sundance, Sarajevo, Message to Man, məsəl üçün də o da nüfuzlu bir yəni ki, festivaldır. Hətta Almatada Eurasia Film Festivalı. Yəni ki, 20-yə yaxın, belə deyim, nüfuzlu festival var. Həmin festivalların proqramında iştirak bal toplayırsan da. Yəni ki, eyni sistemi biz yəni ki, çalışırıq ki, indi tətbiq edək. Onun üzərində biz əslində yəni ki, işləyirik, amma istehsal dayanmamalıdır. Ona görə hal-hazırda, belə deyim də, keçid
dövrüdür və bu keçid dövründə biz çalışırıq ki, həm sistemi müsbət istiqamətə dəyişdirək, həm də ki, istehsalat baş versin. Aydındır. Mən belə başa düşdüm ki, bu hələlik keçid prosesidir deyə bunu biz ən azından bir müddət belə olur, daha sonra... Nüfuzlu film festivalın proqramında iştirak. Deməli, müştərək özəl və yaxud digər ölkənin dövlət fondundan, məsəl üçün, maliyyə vəsaiti. Necə ki, yenə deyirəm, tutaq ki, uzağa gedmək, mən öz şəxsi təcrübəmlə bunu bölüşə bilərəm də. Daxildəki ada filmi, səhv eləmirəmsə, Keçən illiyə 2 il öncə Centre National du Cinéma, yəni ki, Fransanın film fondundan 30 min avro məbləğində post-production support, yəni ki, aldı, dəstək. Yəni ki, təbii ki, maliyyə deməli, meyarı var ki, istənilən müştərək ya şirkətdən, ya fonddan maliyyə dəstəyi, festival proqramlarında iştirak və təbii ki, indi rejissorun istedadından, onun nüfuzundan da yəni ki, bir çox şey asılıdır. Belə deyim, tutaq ki, Elçin Musoğlu kimi rejissorla işləmək, yəni ki, bu qərarı vermək niyə görə asan idi? Çünki yəni, bildiyimiz kimi Nabat filmi Venesiya Film Festivalının proqramında, bölməsində iştirak edən bir layihədir və Elçin Musoğlu artıq yəni ki, tanınmış rejissordur və yəni ki, bir neçə tam metrajlı film çəkib, festivallarda iştirak edib və əməkdar artisti və s. və ilaxır. O ki, qaldı gənc nəsilə, bəli, məsəl üçün, indi yenə də deyirəm, niyə görə tutaq ki, Teymur Hacıyev? Çünki keçən il Cannes festivalında iştirak edən rejissordur, ondan öncə Rotterdam festivalında iştirak edən rejissordur, ondan öncə Palm Springs festivalında iştirak edən rejissordur. Böyük nüfuzlu festivalın proqramında iştirak edən rejissordur həmin bu layihə ilə və əlavə maliyyə cəlb edən Yəni ki, bir həm prodüser, həm rejissordur. Mən bu barədə bir sual vermək istəyirəm ki, bəzi rejissorlarda belə bir qorxu var ki, xüsusilə də bu müstəqil rejissorlarda ki, onlar dövlət tərəfindən maliyyə dəstək aldığı zaman onlara müdaxilə ola bilər və ya dövlət bunlara müəyyən şey aldığı zaman müəyyən senzura filan kimi məsələlər var. Bu barədə bir inkişaf olacaqmı və ya sizin bir bu yeni nəsil olaraq bir təminatınız varmı ki, yox da bu müstəqil rejissordur və biz onun işinə qarışmayacaq və s. Yenə deyirəm, indi bəziləri, bu sualı mənə yəni ki, verən müxbirlər, jurnalistlər, yəni ki, sənin həmkarların artıq olub və mən cavab, bu suala cavab verəndə nədənsə belə çox skeptik yanaşdılar mənim cavabıma, amma həqiqətən elə də, mənim filmografiyama yəni ki, baxsaz, düzdür, bu qələmun məsəl üçün Elvin Adı Gözəl ilə ortaq çəkdiyimiz film, o özəl vəsaitlə çəkilən film idi, amma həm, belə deyim, mənim daha komersiya yönümlü layihəm yoxdur belə söhbət, həm də ki, daxildəki ada məsəl üçün də, indi biz sırf bu iki filmi götürsək, onlar Mədəniyyət Nazirliyindən dəstək alan filmlər idi və həm yoxdur belə söhbətdə, məsəl üçün, elə bir səhnə var, hansı ki, mən özüm, yəni ki, mənim gözləntilərim var idi ki, ola bilsin ki, müdaxilə olacaq o səhnə ki, sizin musiqiniz vətən üçün deyil, vətən kinə teatrında var, konsert vermək istəyir və s. və ilaxır orada. Amma, yəni ki, olmadı müdaxilə və yaxud daxildəki adada indi mən bilmirəm, spoiler verəcəm, verməyəcəm, çünki filmin təqdimatı ilə olmayıb, amma mən dəqiq bilirəm ki, sən baxmısan o filmə. Yəni ki, o deməli, nazirin yanındakı bu səhnə, orada da bəzi səhnələr var idi, harada ki, belə deyim, əgər həqiqətən hansı bir yəni ki, senzura müdaxilə olsaydı, böyük ehtimalla kəsiləcəkdi o səhnələr, amma o səhnələr qaldı. Belə deyim, yəni ki, belə bizim bir niyyətimiz yoxdur və əslində, ola da bilməz. Mənə elə gəlir ki, əgər hansısa açıq dövlətçiliyə və yaxud millətimizə, xalqımıza qarşı mesaj yoxdursa, yəni ki, orada heç bir problem olmamalıdır və olmayacaq.
Aydındır. Arka barədə danışmaq istəyirəm, onu vurğuladın sən. Yəni, bu sənin dediyin bir ifadədir ki, arka asan kino modelidir. Bəli. Ümumiyyətlə, Azərbaycanda belə bir tendensiya var ki, hansısa bir sistem işləməyəndə onu tamamla təkmilləşdirmək əvəzində onu buraxıb yenisini qurmaq ehtiyacı görürük. Azərbaycan kinosunda bu yeni kino agentliyini qurmaq ehtiyacı nədən qaynaqlanır? Qanunvericilikdə mi müəyyən boşluqlar var? Yoxsa prosesin özü mü çox ləng gedir? Bürokratik əngəllər mi var? Necə məsələlər var burada? Əsas məsələ ondan ibarətdir ki, əsas iki məsələni mən vurğulayım da. Bizə ayrılan, yəni ki, kinoya, belə deyim də, kinematografiya ayrılan vəsait, yəni tutaq ki, biz orta statistik götürsək son illər ərzində, düzdür, lap az da olub, yəni ki, səhv eləmirəmsə 1.5 milyon da olub. Amma 6 milyon 6 milyon yarım manat qismindədir. 5-6-6.5 təxminən belə. Onun 18% ədəvədir qaytarılır dövlətə. Və sonra istehsaldan, yəni ki, istehsalata buraxılan layihələrdən də DSMF vergisi, yenidən, nə bilim, ƏDV, sonra işçilərin vergiləri və s. və ilaxır. O, yəni ki, miqdar azala gedir və axırda bizə, belə deyim də, biz elə suallar eşidirik ki, bəs niyə görə bizim kinoda, yəni ki, böyük hansısa gözləntilər təbii ki var, amma niyə görə vəziyyət bu yerdədir? Yəni ki, yeni vizyonumuz ondan ibarətdir ki, ingilis dilində public-private partnership anlayışı vardı. Yəni ki, həm özəl, həm dövlət sektorun birgə, yəni ki, belə deyim də, müştərək ortaq deməli, təşəbbüsləri. Yəni, biz təhlil etdik vəziyyəti və elə bir qənaətə gəldik ki, gəlin, mən bunu danışa-danışa, mən çalışıram ki, daha da sadələşdirim, yəni ki, izah edim bu prosesi. Mədəniyyət Nazirliyinin kommersiya hesabı yoxdur və ola bilməz. Məhz ona görə publik hüquqi şəxs olsa, həmin publik hüquqi şəxsin, agentliyin öz kommersiya hesabı ola bilər və həmin kommersiya hesabına əlavə vəsait cəlb eləmək olar. Məsəl üçün, biz prokat şəhadətinə namələri veririk. Səhv eləmirəmsə, Rusiyada vizyona çıxan istənilən film həm kinoteatrlara, həm də televiziya kanallarına. Onlar həmin bu prokat şəhadətnaməni almaq üçün deməli, rəsmi ödəniş edirlər. Yəni ki, bir rüsum var, onu ödəyirlər və həmin bu prokat şəhadətnaməsini alırlar. Biz hal-hazırda onu pulsuz edirik. Niyə görə? Çünki kommersiya hesabı yoxdur. Yəni ki, Mədəniyyət Nazirliyi, belə loru dilinə desək, ancaq dəstəyi görə bilər, yəni ki, vəsaiti ayıra bilər, amma qəbul edə bilməz. Və, belə deyim, ən azından bu, indi mən çox bəsit bir nümunə gətirdim. Prokat şəhadətnamələri, sonra tutaq ki, dövlət film fondu plonkadan rəqamsal daşıyıcılara məlumatı yazanda, yəni ki, ötürəndə. Bunun bir rüsumu ola bilər. Dövlət kinoteatrları, məsəl üçün, indi o ayrıca bir layihədir, o barədə də mən ümid edirəm ki, biz danışa bilərik. Yəni ki, biletlərin satışından gələn vəsait, yəni ki, xarici şirkətlər Azərbaycana gələndə və burada çəkiliş görəndə həmin o xidmətlərin, icazələrin və s. onun rüsumu. Necə, yenə deyirəm, biz velosiped kəşfiyyat veririk. Digər ölkələrdə, yəni ki, beynəlxalq təcrübədə belə bir praktika var. Həmin o vəsait toplaşa bilər həmin bu, yəni ki, fonda, belə deyim, agentliyinin, yəni ki, fonduna və əlavə vəsait biz cəlb edəndən sonra həm dövlət dəstəyi, həm də ki, bu, məsəl üçün, sponsorlar, investorlar və s. Artıq kinoya, belə deyim də, ayrılan, nəzərdə tutulan vəsait təbii ki, artır.
Çünki biz də özəl sektordan, yəni ki biz belə deyim öz gücümüzlə biz də cəlb edə bilərik bu vəsaiti. Kommersiya hesabı olsa. Mədəniyyət Nazirliyinin kommersiya hesabı yoxdur. Publik hüquqi şəxsdə agentlikdə belə bir imkanımız olacaq. Bu bir. Və iki də ki kinematografiya həddən artıq böyük bir sahədir ki, onu biz bir şöbəyə məhdudlaşdıraq. Yəni ki bizim şöbədə hal-hazırda mən daxil 8 işçi var. Və siz təsəvvür edin ki, yəni ki kinematografiyaya aid olan bütün proseslərə, həm istehsalat, həm tədbirlər, festivallar, yəni ki, yenə deyirəm bu icazələr, yəni ki kinematografiyaya aid olan bütün proseslər nə qədər varsa, yəni ki Mədəniyyət Nazirliyinin bir şöbəsindən idarə olunurmu deyim, monitoring olunurmu deyim, yəni ki bu proses orada baş verir. Halbuki bu sahə o qədər perspektivli bir sahədir. Həm iqtisadi baxımdan, həm yəni ki önəmlidir, belə deyim, bu mədəniyyətimizin bir hissəsidir, önəmli bir hissəsidir. Və onu bu cür məhdudlaşdırmaq əslində mənə elə gəlir ki, qeyri-intuitivdir. Məhz ona görə agentli artıq olsa, o daha yəni ki sərbəstlik verəcək sözün yaxşı mənasında. Kinoteatrlar barəsində mənim belə bir sualım var ki, pandemiyaya görə artıq bir ildən artıqdır ki, kinoteatrlar bağlıdır və bu kinoteatrların demək olar ki, çökmə vəziyyətinə gəlib. Bu kinoteatrları bu vəziyyətdən çıxartmaq üçün orada işləyən insanlar ümumiyyətlə bu planınız varmı və ya bunun düşünmüşsünüzmü ki, necə yenidən vəziyyəti əvvəlki halına gətirmək olar və ya bu mümkündürmü? Bizim bir neçə dənə təklifimiz oldu, amma təəssüf ki, indi bu pandemiya tək kinoteatrlara yox, indi biz teatrları da sadalaya bilərik. Yəni ki, belə deyim, ümumiyyətlə, nəinki Azərbaycanın iqtisadiyyatına, dünya iqtisadiyyatına böyük bir zərbə oldu. Və biz görürdük, o kardiogramma kimi, gəl artırdı, gəl azalırdı yoluxanların sayı. Yəni ki, belə deyim, bu qlobal bir problemdir və məhz ona görə mən elə gəlir ki, bizim təkliflərimiz, belə deyim də, biz hətta sonuncu dəfə artıq yeni bir təklif hazırlayırdıq və birdən-birə artdı yoluxanların sayı. Mən elə gəlir ki, necə ki digər sahələr, bu sahədə, yəni ki, kinoteatrlar, artıq yəni bu emosional deyəcəm bəla bitəndən sonra mənə elə gəlir ki normallaşma prosesi yəni ki mütləq olacaq. Niyə görə? Ən azından ona görə ki bu il ərzində xeyli çəkilən filmlər var mən bildiyim qədər. Yəni ki mən ən azından belə deyim ekran üzü görməyən filmlər var. Və təbii ki onlar çıxandan sonra vizyona və həm də ki insanların artıq belə deyim də acdığı var. Həm kütləvi tədbirlərə, yəni ki mən belə deyim də mən elə nostalji hisslərlə yadıma salıram ki, sonuncu getdiyim konsert məsəl üçün də ki indi sığmır mənim ağlıma ki 150 min nəfərli konsertdə olmuşam. 150 min nəfərli konsertdə olmuşam mən. Yəni ki sevdiyim belə deyim də musiqiçilər ifa edən yəni ki platformalarda, konsertlərdə. Yəni, burada da mən elə gəlir ki, eyni şey. Yəni ki, mən əminəm ki, ən azından mən yenə də öz şəxsi təcrübəmlə deyə bilərəm. Kinoteatrlar açılan kimi mən dəqiq bilirəm ki, mən çox gedəcəm kinoteatrlara. O ki, qaldı hansısa bir xüsusi bir plana və yaxud paketə və s. və ilaxır, o yenə deyirəm, o artıq tək Mədəniyyət Nazirliyinin səlahiyyətində olan bir məsələ deyil. Yəni ki, yenə deyirəm, biz kinematografiyadan danışırıq, biz kino sahəsindən danışırıq. Bu kino sahəsi bağlıdır, belə deyim, həm Maliyyə Nazirliyinə, həm İqtisadiyyat Nazirliyinə, həm məsəl üçün bura daxil olan Təhsil Nazirliyinə, yəni ki, həm Turizm Board-a və yaxud Turizm Agentliyinə. Yəni ki, bu elə bir sahədir ki, çox şahəli bir sahədir və belə deyim, ingilis dilində stakeholder anlayışı var. Yəni ki, hətta stakeholder deyək, belə deyim, yəni ki, bu prosesə, bu sahəyə təsir edən digər
həm qurumlar, həm ictimai birliklər, həm belə deyim də oyunçular var bu sənayədə. Məhz ona görə bu sənayenin yəni ki inkişafı hamımızdan asılıdır. Mən sizin müsahibələrinizdən birində belə bir ifadə eşitdim ki, deyirsiniz ki, Azərbaycanda kinoteatr sayı çox azdır. Ümumiyyətlə 14 kinoteatr var və bunun ümumilikdə 90-a yaxın zalı var. 90-a yaxın zalı var. Bunu dair, bunu artırmaq üçün, bunu təşviq etmək üçün, kinoteatrların yenidən çoxalması üçün və daha çox insana çatması üçün bir planınız, bir təklifiniz olubmu bu barədə? Var. Onun üzərində biz indi işləyirik. Deməli, bizim belə bir təşəbbüsümüz var. Artıq, yəni ki, biz bu barədə yəni ki, danışmışıq aidiyyəti qurumlarla. Deməli, istənilən rayonda, ən azı əksəriyyətində, hətta o burada, Zakatalada da, belə deyim də, mədəniyyət evləri və yaxud klublar və yaxud digər bizim ya balansımızda, ya tabiəşilimizdə olan deməli, qurumlar var. Məsələn, mədəniyyət evləri götürək də. Və mədəniyyət evlərində akt zalları var. Və əgər akt zalı varsa, deməli səhnə də var. Səhnə varsa, ora ekran quraşdırmaq olar. Yəni ki, bizim belə bir layihəmiz var. Biz artıq belə deyim, hətta bunu deyə bilərəm ki, pilot layihəni hazırlayıb artıq onu biz tətbiq eləmək istəyirik. Yəni ki, yaxın zamanlarda. Yəni deyirəm, bu sahədə boşluqlar çoxdur deyə və bizim həm sayımız, həm imkanımız məhduddur deyə. Yəni ki, biz çalışırıq diaqnoz eləyib, layihə yazıb, yəni ki, icra etməyə də dediyim kimi çox şahəli bir prosesdir. Regionlarda kinoteatrlar əslində böyük bir problemdir, boşluqdur. Niyə görə? Çünki səhv eləmirəmsə, ən azından biz dövlət kinoteatrlardan söhbət gedirsə, Bakıda və Sumqayıtda nizami kinoteatrları var. Yəni ki, məsəl üçün, bu bölgədə ümumiyyətlə fəaliyyət göstərən kinoteatrları yoxdur. Və biz məhz ona görə belə bir layihə hazırladıq ki, mədəniyyət evlərini və digər müəssisələrini kinoteatr kimi istifadə edə bilək və artıq onun biznes planı da hazırdır. Yəni ki, belə deyim, biz həm özəl sektorun nümayəndələri ilə bizim həmkarlarımızdır. Biz məsləhətləşib, yəni ki, yazdıq bu action planı, belə deyim də, bu planı hazırladıq və biz çalışırıq ki, yaxın zamanlarda icra edək həmin bu planı. Hətta onu açıqlaya bilərəm ki, İlkin 4 yəni ki gələcək regional kinoteatrların sayı da yəni, deyəndə ki onların məkanları da artıq bəllidir. Hazırladığımız. Deməli Qəbələ, Quba, Qusar və səhv eləmirəmsə Lənkəran təşəbbüsümüz artıq hazırdır. Aydındır. Deməli bizim də kino çəkməklə bağlı belə bir problem var idi ki, məsələn, harasa gedib film çəkirsən, əvvəlcə polis gəlir, daha sonra icra hakimiyyətindən icazə alınırmı filan kimi problemlər olur. Biz də bununla əlaqədar bir müstəqil kino platforması olaraq təklif vermişdik, amma araya pandemiya girdi, məsələ itib batdı. Bu barədə bir şeyiniz varmı ki, inisiyativiniz varmı ki, bu kinonun çəkilməsini daha asanlaşdırmaq, daha praktiki bir... Həmin sən qeyd elədiyin asan kinodur da əslində. Yəni ki, belə deyim, istənilən ölkənin təcrübəsində film komissiyası anlayışı var. Bizdə o, səhv eləmirəmsə, 2000-ci illərin əvvəlində Profesional Kino Rejissorlar Gildiyasının təşəbbüsü idi. Hüseyin Mehdiyev, səhv eləmirəmsə, ilk dəfə onu tədbiq eləməyə cəhd etdi. Hətta onların saytı da hələ də fəaliyyət göstərir. EFC.az, Azərbaycan Film Commission.az. Sonra getdikcə, yəni, ümumiyyətlə, dediyim kimi, kinematografiyamızda təəssüf ki, durğunluq bir yəni ki, epoxası gəldi və biz onu yaşadıq. İndi biz çalışırıq onu bərpa edək və film komissiyanın zatən yəni, məqsədi odur ki, həm yerli, həm xüsusən xarici istehsalçılar üçün həmin bu icazələri, digər logistik problemləri
asanlaşdırmaq üçün belə bir qurum vardı, yəni ki film komissiyası. Və biz yenə də deyirəm, yaxın zamanlarda onun təqdimatını planlaşdırırıq, ən yaxın zamanlarda. Və yenə də, yəni ki bizim həm beynəlxalq təcrübəyə əsaslanan ideyalarımız var. Yəni ki biz məsəl üçün Türkiyədə səfərdə olanda, rəsmi səfərdə orada görüşdük, deməli, Kültür Bakanlığının Sinema Genel Müdürlüyü ilə və onların təcrübəsindən çalışdıq öyrənək. Rusiyada bir səfərdə olanda onlarla da yəni ki əlaqə qurduq ki müəyyən təcrübələri onlar bizimlə bölüşdülər və ümumiyyətlə yəni ki Avropa ölkələrində, Amerikada yəni ki bu həmin bu film komissiyaları o federal film komissiyası deyil. Yəni ki o regional da ola bilər, hər şəhərdə də ola bilər film komissiyası. Məsəl üçün qısa cavab versəm, bəli. Yəni ki bizim xəbərimiz var ki, təbii ki mən özüm müstəqil rejissor kimi çəkəndə mən də rastlaşırdım müəyyən bu məqamlarla ki, bəs filan yerdə icazə lazımdır, filan yerdə nə bilim dəstək lazımdır və s. və ilaxır və həmin bu prosesi asanlaşdırmaq üçün bir qurum lazımdır. O qurum Azərbaycan Film Komissiyasıdır və yaxın zamanlarda biz çox ümid edirik ki, geniş ictimaiyyətə biz təqdim edəcəyik onu. Növbəti sualım Avroimajla əlaqəlidir. Aha. Mən bilən daha əvvəl bu Avroimaja girmək məsələsi aktual olub, hətta çox yaxınlaşıb, amma onlar görüblər ki, bizdə şəffaflıq problemi var, şəffaf müəyyən mənada şəffaflıq problemləri var və buna görə bu məsələ alınmayıb. Bəs indi necə olacaq? Biz bu şəffaflığı təmin edib Avroimaja giririkmi, yoxsa şəffaflıq nə deməkdir də? Əslində hesabatlılıq, hər şeyin hesabını düzdür, vermək, aydın düzdür, şəkildə düzdür. Göstərmək. Amma əslində mən hardasa bir 2-3 ay bundan əvvəl mənim yazışmam oldu Roberto Ollo ilə. O Avroimajın hazırki prezidentidir. Və söhbət zamanı, belə deyim də, mən məlumatlandırdım onu ki, artıq dəyişikliklər var, yəni ki, yeni yanaşmalar və s. və ilaxır islahat prosesi. Və bizə çox maraqlıdır ki, nəhayət Azərbaycanda Avroimajın yəni ki, üzvü olsun. Və ilk sual o idi ki, bəs sizin deməli, sizin Milli Kino Mərkəzinin və yaxud agentliyin adı nədir? Və sözümü nəyə gətirib çıxarmaq istəyirəm ki, ilk addım agentlik yaratmaqdır. Agentliksiz sən üzv ola bilməzsən Avroimaja. Yəni, Milli Kino Mərkəzsiz, belə deyim də. Çünki yəni, digər ölkələrə baxsaq, buna maraqlanmaq olar, yəni ki, belə deyim də, açıq məlumat var internetdə. Yəni ki, istənilən Avroimajın ölkələrin üzvləri, yəni ki, üzvləri ölkələr, onlarda ya National Film Center, ya Agency, məsəl üçün, Ukraynada agentliyidir, səhv eləmirəmsə, var, mövcuddur. Yəni ki, belə deyim də, yenə də Laura dili ilə desəm, bu həm onların gözündə, həm bizim gözümüzdə bu, yəni ki, əslində bir abırçılıqdır və qəbul olunmaz bir haldır ki, bizdə hələ də kinoya aid bir institusional yanaşma, bir qurum yoxdur. Uzun sözün qısası, yenə də cavab vermək üçün Avroimaja üzv olmaq üçün bizim Milli Kino Mərkəzimiz və yaxud da agentliyimiz olmalıdır. Bu ilk addımdır. O ki, qaldı şəffaflıq məsələsini, təbii ki, artıq o agentlik olandan sonra və biz az öncə müzakirə elədiyimiz sonra, kimi orada həmin bu müsabiqələr, həmin bu, yəni ki, digər proseslər baş verəndən sonra, necə ki, məsəl üçün, yenə də böyük qayıdışı qayıdıramda, 3 mərhələli müsabiqə, 3-cü pitching idi, canlı efirdə getdi, yəni ki, nümayiş olundu, yəni ki, non-stop. Yəni ki, şəffaflıq budur. Şəffaflıq odur ki, belə kulvar şəkildə hansısa yəni ki, sui-istifadə
etməməklə, yəni ki bu proseslər baş versin. Yəni ki şəffaflıq zaten yəni ki onu o deməkdir. Aydındır. Bu ilin əvvəlində Netflix-də Leyla Məcnun adlı bir film yayımlandı. Bu filmin biz sonda titrlarda gördüm ki, sizdən əvvəl bu vəzifədə çalışan Cahangir bəyin də adı var idi. Ona təşəkkür edirəm. Yəni mən belə başa düşdüm ki, açıq-aşkar deyilməsə də, bu bildirilməsə də, hər nə qədər İndoneziya istehsalı kimi görünsə də, burada müəyyən Azərbaycanın da müəyyən bir rol oldu. Bilmirəm, maddi baxımdan, lojistik baxımdan. Təbii ki, burada bir təşəkkür var idi. Səncə belə bir belə filmlərin, belə layihələrin bizə bir xeyri varmı? Çünki mən bunu izlədiyim zaman bir turistik bir film kimi gördüm və bu mənim mədəniyyətimi də göstərmirdi. Çox belə üstdən göstərirdi hər şey. Belə şeylərin bizə bir xeyri varmı? Ümumiyyətlə bizim kinomuza, bizim imicimizə deyim. Baxır onun skopundan. Belə deyim. Yəni tutaq ki, necə ki Gürcüstanda keçən il bu Fast and Furious franşizası, səhvələməsi 9-cu Fast and Furious da Forsaj filminin 9-cu hissəsi Gürcüstanda çəkilişlər oldu. Və zaten orada da Gürcüstan Film Komissiyasının böyük bir əməyi oldu ki, bildiyim qədər onlar cəlb etdilər həmin bu layihəni deməli Gürcüstana və orada da bal sistemidir. Məsəl üçün ki, o ayrıca bir mövzudur, yəni ki, vergi güzəştləri, sonra cash rebate-lər və s. və ilaxır, orada bal sistemidir ki, tutaq ki, Gürcüstanın bayrağını göstərsən filmdə əlavə 2% biz sizə güzəşt veririk. Və yaxud gürcü aktyoru olsa əlavə nə bilim tutaq ki 5% biz sizə güzəşt veririk və s. və ilaxır. Gürcü dilində yəni ki dialoq olsa əlavə falan qədər biz sizə güzəşt edirik. Yəni bu cür layihə olsa təbii ki o müsbət yəni ki rol oynaya bilər. Həm tanıtımla, həm ümumiyyətlə yəni ki yenə deyirəm biz sən də mən də biz ikimiz də xaricdə oxumuşuq. Düzdür, yəni ki mən əminəm ki Türkiyədə dəqiq bilirlər Azərbaycan hardadır, amma yəni ki Avropada və Amerikada mən yaşadığım zaman düzdür o 15 il əvvəl idi. Yəni ki o vaxtı Avroviziyana Formula 1 və digər belə deyim də tanıtım böyük təşəbbüslər yox idi deyə bəlkə o da təsir eləyirdi, amma bir çox insanlar ümumiyyətlə bilmirdi Azərbaycan yəni ki harda yerləşir xəritədə, onu yəni ki tapa bilmirdilər də bizim ölkəmizi. Buna müsbət təsir kimi təbii ki Netflixin və yaxud digər onlayn VOD platformaların və yaxud ümumiyyətlə başqa bir yəni ki filmlərin çəkilişlərinin bu cür təşəbbüslərin müsbət rolu ola bilər. O ki qaldı sırf bu layihəyə. Yəni ki, mənim heç bir nə müsbət, nə mənfi fikrim yoxdur. Çünki A, izləməmişəm o filmi. Treylerinə baxıb, yəni ki, təxminən eyni qənaətə gəldim ki, okey də gəldilər, çəkdilər, getdilər. Yəni ki, təxminən. Amma yenə deyirəm, bu layihənin skopundan, maştabından asılıdır. Əgər Farsaj kimi franşiza və yaxud, nə bilim, Christopher Nolan'ın istənilən filmi və yaxud hansı Netflixin böyük bir serialı iddialı bir layihə olsa təbii ki o təbii ki müsbət bir haldır. Aydındır. Son sualım biraz özümdən əlaqəlidir. Yəni özümlə deyən kino tənqidlə əlaqəlidir. Azərbaycanda kino tənqid bu dəqiqə çox pis vəziyyətdədir. Ümumiyyətlə çox istedadlı gənclər var, kino ilə maraqlananlar, amma onların bir yazmaq üçün yeri yoxdur ümumiyyətlə. Bu barədə bir təşviq planınız varmı ümumiyyətlə bu kino tənqid sahəsini inkişaf etdirmək üçün, yeni kino tənqidçilərin ortaya çıxması üçün bir planınız, bir təşviqiniz, onlara bir meydan vermək kimi düşüncələriniz var ki, çünki bu çox vacibdir. Ümumiyyətlə kinonun davamlı müzakirəsi və inkişafı üçün mütləqdir. Bu barədə son olaraq. Belə deyim, deməli, mən bildiyim qədər Azərbaycan filmdə işləyən əməkdaşların belə bir təşəbbüsü var və ümumiyyətlə, onlar da artıq danışıqlar aparıblar belə deyim də kino ictimaiyyəti nümayəndələri ilə. Deməli ictimai birlik yaratmaq, FIPRİS-in üzvü olmaq, yəni ki kino tənqidçilər gildiyası təxminən belə bir yəni ki layihə belə bir təşəbbüs var. Mənə elə gəlir ki o da ilk məntiqli bir addım ola bilər. Bundan əlavə Azərbaycanda çox tanınmış, yəni ki, belə deyim də, kino ictimaiyyətində tanınmış bir jurnal var idi, Focus. Və təəssüf ki, artıq neçə ildir ki, o
çap olunmur və biz onu bərpa eləmək istəyirik ki, Focus kimi jurnal. Düzdür, o onun yəni ki, çap versiyası mən əmin deyiləm nə qədər aktual ola bilər. Niyə görə? Çünki indi zaten belə deyim də millennialar və yeni generationda onlar hamısı daha çox rəqəmsal platformalarda oturur. Ola bilsin ki, həmin jurnalın rəqəmsal versiyası daha effektiv ola bilər. Amma yəni bizim belə bir planımız var ki, biz onu bərpa edək və ondan əlavə deməli Film Fiction adlı bir yəni ki platforma var idi. Mən bizim həmkarımız dostumuzla Şahinlə də bir neçə dəfə görüşmüşəm və bu barədə danışmışıq. Mən biz çox istəyərdik ki, onları da cəlb eləyə həm platforma kimi, həm belə deyim də, həm jurnal kimi, həm bir hub kimi. Və ondan əlavə təbii ki, indi mənə elə gəlir ki, azdan çoxdan kino ictimaiyyətdə olan hər kəsin məlumatı var ki, debüt film studiyasının da o həm də platforma kimi fəaliyyət göstərir. Yəni ki, orada da blog postlar var. Yəni ki, mənə elə gəlir ki, kiminsə böyük bir belə deyim də, istəyi varsa ki, kino tənqiddən olsun və platforma axtarırsa, debüt də bir platformadır. Məsəl üçün ki, orada da yazı yazmaq üçün və yaxud buna oxşar fəaliyyət göstərmək üçün imkanlar var. Və sadaladığım bu Focus və Film Fiction jurnalı mənə elə gəlir ki, orada da yəni ki, əslində məntiqli olardı ki, orada cəlb olunsun, yəni ki, bu işlə məşğul olmaq istəyən adamlar. Yəni, yenə deyirəm, bizim bu söhbətin təməli mənə elə gəlir ki, istənilən sualın, yəni ki, cavabı ondan ibarətdir ki, İndi yaxşıdır, pisdir, budur bir prosesdir. Yəni ki, həyat axır, yəni ki, müəyyən proseslər müşahidə olunur. Dediyim kimi, kardioqramı yuxarı, aşağı, yuxarı, aşağı və s. və baxır. İndi son illərdə durğunluq etapı var idi, müşahidə olunurdu. Bir çox sahələr kinoda, yəni ki, o vəziyyətdədir ki, islahatlar və yeni yanaşmaların tədbiqi duyulur. Belə deyim, biz hal-hazırda katalizə etmək istədiyimiz proseslər, tutaq ki, qonşu Gürcüstanda təxminən 10 il əvvəl baş verdi. Orada da yəni ki, 2010-da səhv eləmirəmsə, 2010-2013 bizim həmkarımız var, Tamara Tatişvili. O, Gürcüstan Film Mərkəzinin rəhbəri idi o vaxt. Və əslində, ona oxşar təşəbbüsləri biz indi tətbiq etmək istəyirik. Yəni, debütlar, təhsil-tədris proqramları, film komissiyası, yəni ki, mərkəzin yaradılması ümumiyyətlə, yəni ki, hansı bir, nə bilim, həmkarlıq, bir, yəni ki, etik şəkildə həmkarlıq. Çünki əslində, Yəni deyirəm, yəni ki, durğunluq dövrdən çıxmaq təbii ki, vaxt tələb edir. Biz nə qədər də enerjili, iddialı olsaq da, yəni ki, öncədən mənə elə gəlir ki, biz bunu dəfələrlə qeyd etdik ki, indi belə də quick win gözləmək biraz sadə lövdür. Yəni ki, uzun müddət tutaq ki, mövcud olmayan hansı bir təşəbbüsü, məsəl üçün, film komissiyası və yaxud kino mərkəzi yoxdur bizdə, mövcud deyil. Onu yəni ki, yaradmaq, bu da bir yəni ki, prosesdir. Etibar kreditini, yəni ki, güvəni bərpa etmək həm ictimaiyyətdə, həm aidiyyatlı qurumlarda, həm tamaşaçıda ki, gəlin, baxın, əslində siz deyirsiniz ki, tutaq ki, deyirəm də ki, Azərbaycan kinosunda heç nə baş vermir. Amma elə deyil. Yenə də, yəni ki, biz dəfələrlə bu barədə həm səninlə də müzakirə eləmişik ki, hər il, son 3 il ərzində dəqiq, hər il bizim, yəni ki, belə deyim də, aparıcı dünya platformalarda istər Kan olsun, Venesa olsun, Sarayev olsun, nə bilim, Busan olsun, yəni ki, bizim layihələrimiz iştirak edir, Azərbaycanı təmsil edir. Yəni ki,
əsas məsələ nədir? Əsas məsələ istedaddır, talent. Yəni ki, bizdə o talent var. Sadəcə ona institusional şəkildə dəstək olmaq lazımdır. Onu təmin etmək üçün sistem qurmaq lazımdır. Sistem qurmaq da ki, elə bir şeydir, belə deyim də, indi yəni loru dilində deyəcəm ki, tutaq ki, bizə ev tikmək lazımdır. Əvvəlcə təmərin qoymalısan, sonra yəni ki, materialların gətirməlisən, sonra yəni ki, oturub yaxşı fikirləşməlisən ki, mən necə bunu tikim ki, sonra çat verməsin. Necə ki, məsəl üçün qaldığımız yerdə bugün belə böyük bir çat var idi də. Yəni ki, biz o da zaman tələb edir, o vaxt tələb edir və mən çox əslində arzulayardım ki, bizim həmkarlarımız, yəni ki, bu proseslərdə iştirak edən kinematografçılarımız daha da çox ötən illərdəki kimi fragmentasiya prosesinə dəstək yox, defragmentasiya prosesinə dəstək olsun. Yəni ki, mənə elə gəlir ki, indi əsl vaxtı, əsl zamanıdır ki, bir həmrəli olsun və çünki hamının marağındadır ki, belə deyim, arkanın yaranması hamının marağındadır. Film komissiyasının olması hamının marağındadır. Belə. Çox sağ ol müsahibəyə görə, suallara görə. Ümid edirəm ki, bizi izləyənlərin də maraqlandıran sualları onlar cavab taparlar. Amma mən belə başa düşdüm ki, zamana ehtiyacımız var. Hələ cəmi 9 aydır sən artıq bu vəzifədəsən. Bir il sonra yenə də bir bunu safçürük eləyərik ki, bu bir il 9 ayda nə oldu? Məncə olar, amma yenə də, yəni indi ola bilsin ki, Fariz Əhməd bu barədə daha çox danışdı, çünki o sırf bu proseslə yəni ki, sıx əlaqəlidir. Amma belə deyim, yəni ki, mən həqiqətən hesab etmirəm ki, son neçə aydır, 9 aydır, 8 aydır, 9 aydır ki, bu vaxt ərzində mənə elə gəlir ki, az iş görülməyib. Ən azından, yəni ki, belə deyim, son illərdə belə bir mənim yaddaşımda ən azından yoxdur ki, eyni zamanda 4 tam metrajlı film. Mən hələ deməli sənədli filmləri heç yəni ki, onlar haqqda ümumiyyətlə danışmadım. Yəni ki, Aşıq Ələsgər haqqda sənədli film çəkilir. Qarabağ futbol klubundan sənədli deməli serial çəkilir. Amma yəni ki, dediyim də bildiyimiz serial yox, tamamilə yeni bir yanaşma ilə. Yəni bir sıra sənədli filmlərimiz var. Sonra səhv eləmirəmsə Fərman Salmanov haqqda sənədli film. Hər ikisi səhv eləmirəmsə cənab prezidentin sərəncamıdır. Aşağı Ələsgər dəqiq yəni ki, sərəncam var ki, icra olmalıdır. Yəni ki, sənədli filmlər çəkilir. 4 dənə bədii film, yəni ki, çəkilir və yaxud çəkilməkdədir. 11 qısa metrajlı həm bədii animasiya və sənədli film. Bizim indi planımızdadır ki, biz Azərbaycan tarixində ilk dəfə ilk tam metrajlı animasiya filmi çəkə, artıq layihədə yəni ki, hazırlanmaqdadır. Yəni texnika alındı ilk dəfə 82-ci ildən yağış yağacaq. Yəni ki, 65-ci ildən bəri bir dəfə də olsa da Azərbaycan film kinostudiyasında ümumiyyətlə yəni ki, təmir adlı bir şey yəni ki, olmayıb. İndi mən çox istəyərdim ki, bunun davamı kimi indi biz Bakıya çatanda belə mini bir ekskursiya edək ki, əslində Azərbaycan filmdə nə baş verir tutaq ki də. O barədə Fariz Əhmədovla da danışmaq. Bəli, bəli. Yəni ki, mən ilk dəfə bu ən önəmlisi bəlkə budur. İlk dəfə yəni ki, açıq müsabiqə oldu, pitching oldu. Yəni ki, live 6 saat dalbadal. Yəni ki, hər kəs oturub, yəni ki, YouTube-a daxil olub baxa bilərdi bu prosesə. Yəni ki, olmayıb belə bir şey əvvəl, indi var. Yəni ki, mənə elə gəlir ki, bu az iş deyil və buna yəni ki, ancaq müsbət yanaşmaq olar. Regional kinoteatrların layihəsi hansı ki, biz yəni ki, danışdıq, müzakirə etdik. İnstitusional şəkildə islahatlar baş verməkdədir. Və nə bilim, mənə elə gəlir ki, bu 8-9 ay ərzində xeyli iş görülüb. Və yenə deyirəm, əsas meyyar nədir? Əsas meyyar odur ki,
bir nəticə olsun. Nəticə nədir ki, yəni ki, yenə də çox çox loru bəsit şəkildə bəlkə bunu dedim, amma hətta uşaq körpə doğulanda 9 ay tələb olunur ki, dünyaya gəlsin insan. Yəni ki, hər şey əslində zaman tələb edir. Film çəkilişləri bu, yəni ki, istehsalat elə bir prosesdir ki, indi sən də bilirsən də ki, əvvəlcə development-ı var, sonra pre-production-ı var, sonra production-ı var, sonra post-production-ı var, sonra distribusiyası var, sonra festivallara gedir. Festivallardan sonra nümayiş olunur, yəni ki, kinoteatrlarda. Bu da, yəni ki, aylarla yox. Yəni ki, bu əslində bir ildən artıq bir prosesdir. İndi biz hal-hazırda, yəni ki, indi biz bu müsahibəni yazarkən paralel deməli Elçin Musaoğlu'nun Məryəm filmin çəkilişləri baş verir. Bu production-dur. Yəni production-dan sonra post production olacaq, sonra distribusiya olacaq, sonra festivallar olacaq, sonra yəni ki, işığı üzü görəcək. Vaxt tələb olunur ki, nəticəni ekranda, yəni ki, ictimaiyyət görsün. Oldu, çox sağ ol. Sağ ol. Ətraflı məlumatlara görə minnətdaram. Salam Fariz, səni xoş gördük. Bildiyiniz kimi Fariz Əhmədov Azərbaycan filmin yeni direktorudur, yeni dediyim sentyabrdan. Məncə sentyabrdan bu yana Azərbaycan filmdə olan dəyişikliklərdən başlayaq. Düzdür, biraz ümumi olacaq, amma bunu qısa şəkildə bildirsən, məncə hamıya aydın olar və göz olar. Təşəkkür edirəm. İlk öncə ondan başlayaq ki, biz hər bir yeni bir şirkət olanda, yeni bir şirkət yaradanda onun və yaxud olan bir şirkətin strukturundan başladı bir şey. Biz Azərbaycan filmi strukturunu son 30 ildə yeniləyərək daha işlək, daha çevik mexanizmi qurmağa çalışdıq və artıq bu yöndə bu, yəni dəyişən bir sistemdir əslində. Çünki işlədiksən daha zəif yerləri görürsən və oranı gücləndirməyə başlayırsan. Azərbaycan filmin artıq yeni bir strukturu var, hansı ki işlək bir mexanizm sisteminə, müasir bir mexanizm sisteminə gətirib çıxartmışıq və sentyabrdan bura nələr etmişik? Sentyabrdan bura Azərbaycan filmin texniki bazasını yeniləmişik. Yanvar ayından isə artıq istehsala buraxılan filmlər haqqında danışmaq istəyirəm ki, bəlkə də son 30 ildə ilk dəfədir ki, 4 bədii film istehsaldadır. Hal-hazırda biz sizlə Zaqatala rayonunda görüşürük. Elçin Musaoğlu Məryəm filmlərinin çəkilişləri davam edir. Biz bu filmi ilin sonuna inşallah tamamlamağı planlayırıq. Hal-hazırda Vaqif Mustafayevin 44 günlük müharibəyə həsr olunmuş bir filmin üzərində hazırlıq işləri gedir. Hal-hazırda Asif Rüstəmovun Mərmər Soyğul filminin rejissor ssenarisi yazılır və əlbəttə Nərman filmlə İlqar Safatın filminin sentyabr ayında tamamlanma, çəkilişlərinin tamamlanma işləri gedəcək. Biz artıq birinci çəkiliş hissəsini belə desək bitirmişik. Eyni zamanda Görünməyən Qəhrəmanlar adında 5 silsilə sənətli filmimiz var, hansı ki bu Böyük Vətən müharibəsinə həsr olunub. Bizim qəhrəman, zabit, gizir əsgər heyətlərimizdən qoşun növlərimiz haqqında olacaq. Eyni zamanda biz bu insanların keçdiyi döyüş yolunu, belə deyək, xronikasını tarixlərə, gələcək nəsillərə saxlayacaq. Paralel olaraq Bakı Media Mərkəzi ilə 44 günlük müharibə ilə bağlı Biz adlı bir sənətli filmin üzərində artıq son tamamlanma işləri gedir. Eyni zamanda Mədəniyyət Nazirinin keçirdiyi müsabiqədə Azərbaycan film, 2 sənətli film, Fulya və Müharibə Uşaqları adlı sənətli filmlə qalib olub. Artıq Fulya xan Bakıdadır. Biz ayın 17-sindən bu filmin çəkilişlərinə başlayacağıq. Müharibə Uşaqlarının isə hazırlıq mərhələsindəyik və bu işlərdə öz yolunda, öz axarında gedir. Yəni, hesab edirəm ki, il yetərincə məhsuldar, ağır, istehsalat baxımından bir ildir və inşallah ki, biz tamaşaçıların qarşısına, ilin sonuna və qarşımızdakı ilin əvvəlinə keyfiyyətli filmlərlə çıxacaq. Bəli, eyni zamanda bildiyiniz kimi bugün bu ilin Nizami Gəncəvi ilidir. Biz İctimai Televiziyalar birgə ortaq layihə olaraq bu mövzuda Xosrov və Şirin əsərini müasirləşdirməklə 12 serialın istehsalına başlamışıq və sentyabr aktarmanında tamaşaçılar bunu da İctimai Televiziyanın ekranlarından görə biləcəklər.
İctimai televiziya eyni zamanda digər bir layihəmiz artıq 4-cü aydır efirdədir. Bu bizim kinodur. Bu 24 Azərbaycan kinosunun müxtəlif sahələrinə asılı olan verilişlər toplusudur ki, hansı ki biz tamaşaçını tutalım sənətli film yaxud rəssam işi, operator işi ilə daha yaxından. Belə deyək ki, biz tamaşaçını öz mətbəximizə gətiririk və mətbəximizdə daha nələrin necə olunduğunu izah edirik. Marifləndirici bir layihədir. Hesab edirəm, bu eyni zamanda İncəsənət Universitetinin, eyni zamanda kinonu sevən insanların marifələnməsi üçün çox böyük rol olan bir layihədir. Fikirləşirik ki, hətta bunu gələn il davam elətdirək. Artıq bu ildən etibarən Avtoradioda Azərbaycan kinosunun təbliği ilə bağlı qısa roliklərimiz də davam edir. Bu, eyni zamanda Azərbaycan filmlərində istifadə olunan musiqilərin və həmən filmlər, həmən film yaradan insanlar haqqında informasiyalara dolu olan bir layihədir ki, bu da artıq bir neçə gündən sonra Avtoradionun efirində dinləyicilərimiz bu layihə haqqında da ətrafı məlumat alacaqlar. Eyni zamanda, bəli, İctimai Televiziyada Azərbaycan kinosunun təbliği ilə bağlı 30 filmin, yəni müstəqillik dövründə çəkilmiş ən yaxşı 30 filmin sabaha saxlama verilişində müzakirələrini açmışıq. Burada da həm müəlliflər, həm kino tənqidçilər bu filmləri tamaşaçılar üçün belə deyək, təhlil edəcəklər, filmin yaranması səbəblərindən daha geniş danışacaqlar. Hesab edirəm ki, iyul ayından bu layihədə artıq efirdə olacaq və tamaşaçılar sevdikləri filmlər haqqında daha ətraflı məlumat alacaqlar, bu filmləri daha yaxından, onların kadr arxası yaranma səbəblərini daha yaxından izləyə biləcəklər. Ətraflı cavaba görə təşəkkür edirəm. Son günlərdə, ümumiyyətlə son bir neçə həftədə belə bir müzakirə gedir ki, Azərbaycan filmin yeni kameralar, yeni avadanlığı almağa təxminən 3 milyon pul xərcləyib. Digər tərəfdən isə Sevda Sultanova belə bir iddia atdı ortaya ki, bunun əvəzinə bu qədər pul xərcləməkdənsə bunu prokata götürmək. Siz bunun hesabını elədinizmi ki, məsələn, kirayəyə götürüb daha faydalar, yoxsa necə oldu, yəni necə qərara gəldiniz ki, bunların hamısını yeniləyə və alaq? Niyə biz texnika aldıq? Biz ona görə texnika aldıq ki, bizdən öncəki illərdə film istehsalına, texnikanın icarəsinə 100 minlərlə manat vəsait sərf olunurdu. Bizim bugün aldığımız texnika 5 ildən sonra öz qoyulan sərmayəsini çıxardacaq və ən azı gələcək nəsillər bunu bir 10 ildə istifadə edə biləcəklər. Əlbəttə ki, biz ölkənin ən böyük kino şirkəti olaraq kino avadanlığına malik olmalıyıq və bunun müsbət cəhətlərindən biri nədir? Biz öz texnikamıza çəkirik, biz ən müasir kino avadanlığı, ən müasir işıq avadanlığını almışıq bu dəqiqə ölkədə və bundan istifadə edərək öz texniki imkanlarımızı daha genişləndiririk. Bizim film istehsalı olmadığı müddətdə biz bunları belə deyək, kirayə verib daha studiyanın rentabelini gəlirli edə bilirik. Bildiyiniz kimi, Azərbaycan Film Kino Studiyası dövlət büdcəsindən maliyyələşmir. Yəni bizim ştatın əmək haqqını, işığı, binanın saxlanılmasını qarşılığında biz dövlətdən bir qəpik pul almırıq. Biz dövlət tərəfindən olan sifarişlər əsasında qazanaraq 60-dan yuxarı olan əməkdaşlarımızı saxlayırıq, Azərbaycan Film Kino Studiyasını saxlayırıq, onun kommunal xərclərini və s. ödəyirik. Və əlbəttə ki, texnikanın alınması, tutalım, siz Sevda xanımın sualına gəldi. Sevda xanım bir il bundan qabaq çıxan məqaləsində bildirirdi ki, bu qədər filmlər istehsal olunur, niyə Azərbaycan Film Kino Studiyasının texniki bazası yoxdur? İndi isə bildirilir ki, niyə biz kirayə bunu etmirik? Biz ölkənin ən böyük dövlət şirkəti olaraq, ölkənin ən böyük belə deyək, studiyası olaraq niyə bizim texnikamız olmasın və niyə biz bu texnikanı eyni zamanda kirayə verib pul qazanmayaq? Yəni, bu biz nəyə oxşuyur? Mən hansısa bir ustuyam, mənim alətlərim yoxdur, mən gündəlik bu alətlərlə işləməliyəm və bu aləti icarəyə götürməliyəm. Və hər bir ustanın, hər bir sənətkarın özünün belə deyək, istifadə elədiyi alətlər olur və onun əlinin altında olur. Eyni proses də bizdə gedir. Mən elə hesab edirəm ki, yeni texnika bizə daha keyfiyyətli texniki baxımdan filmlərin istehsal etməyini imkanım verəcək və digər tərəfdən onu da deyim ki, artıq yəni bu icarələrin hamısı dövlət satın alma qanunları əsasında tənzimlənir. Bu əlavə tenderlər deməkdir və bu əlavə vaxt riskisidir. Kinoda isə bizim buna vaxt sərf eləmə imkanlarımız, zaman imkanlarımız daha da genişlənir. İstehsal prosesi uzanır, bu isə daha artıq maliyyə vəsaiti deməkdir. Fikrimcə, atdığımız addım yetərincə uğurlu bir addımdır və onu da deyim ki, 2020-ci ildə bu texnika hansı vəsaitə alınıb sualda ola bilər.
2020-ci ildə pandemiya əlaqədar olaraq dövlət büdcəsindən ayrılmış maliyyə vəsaiti filmlərin istehsalına sərf oluna bilməyəcəyindən müəyyən bir maliyyə maliyyə nazirinin ayrıldığı müəyyən bir maliyyə vəsaiti var idi. Bu texnika bunun hesabına alınıb. Və bilməyənlər üçün onu da bildirim ki, dövlət büdcəsindən konkret olaraq hansısa müəssisəyə, hansısa sahələrə ödənişlər ayrıldıqda, həmin ödənişlər həmin ilin sonuna qədər xərclənmədikdə bu pullar ilin sonunda silinir, yenidən dövlət büdcəsinə qaytarılır. Və hesab edirəm ki, biz 20-ci ildə film istehsalı ilə məşğul ola bilmədik, amma yəni 20-ci ildə çıxan bədii filmimiz olmadı, amma bundan sonra bir 10 il ərzində həmin bədii filmləri çəkəcək texniki imkanlarımız yaranıb ki, burada da ki, niyə də yox, prinsipi ilə yanaşsaq, məncə çox yaxşıdır bu texnikaların olması. Ətraflı cavaba görə təşəkkürüm. Məncə siz bu yeni kadr olaraq bundan əvvəlki Azərbaycan filmin ümumi şeylərini ortaya qoyduğu işlərə baxdığınız zaman nə görürsünüz? Çünki bəzi filmlər həqiqətən var ki, görürsən istehsal olunub, bu filmlərin ya distribusiyasında problem var, ya filmin özündə məsələn yaxşı deyil və s. Bu vəziyyəti necə dəyərləndirərdiniz? Ümumiyyətlə tutalım dünyanın lap böyük şirkətlərini götürdükdə tutalım məsəl üçün, Qollywoodda yüzlərcə film çıxır və son nəticədə tamaşaçı o ildə çıxan yüzlərcə filmin içindən xoşuna gələn 10 filmi, 12 filmi, 15 filmi müəyyənləşdirir. Yəni, ümumiyyətlə, belə bir resep yoxdur ki, çəkilən filmlərin hamısı 100% keyfiyyətli olmalıdır, baxımlı olmalıdır, maliyyə gətirməlidir, pul gətirməlidir. Belə bir prinsip yoxdur. Əlbəttə ki, bizim işimiz hal-hazırda daha tamaşaçı üçün maraqlı ola bilən ssenarilərin qəbulu və onların daha səmərəli istehsalı və daha keyfiyyətli şəkildə tamaşaçıya çatdırılmasıdır. Əlbəttə bu yönümlə də iş gedir ki, hər bir film tamaşaçı üçün çəkilir və son nəticədə bu tamaşaçıya göstərilməlidir. Əlbəttə kino eyni zamanda biznes sahəsidir. Biz bundan maliyyə vəsaitini qazanmalıyıq, çıxartmalıyıq. Bunun üzərində də, yəni bu mexanizmin özü də 1 ilə, 2 ilə, 3 ilə qurulacaq bir mexanizm deyil. Bunun üçün illərlə addım-addım həmin məqsədə doğru getmək lazımdır ki, çəkilən film fondunun rəflərində deyil, salın bizim kinoteatrlarımızın zallarında daha çox görsənsin və daha çox tamaşaçı gəlsin, baxsın və qoyulan dövlətin maliyyə vəsaitinin geri qaytarılması yönündə işlər geçsin. Əlbəttə, ölkə olaraq da, tamaşaçı olaraq, zal sayı olaraq da problemlərimiz var. Bunlar da güman edirəm ki, getdiksən həm zallarımız artacaq, həm insanların kinoteatra qayıtma, yaxşı filmə baxma belə deyək, səbəbləri artacaq. Bunun nəticəsində də hesab edirəm ki, artıq tamaşaçı müəyyənləşdirəcək ki, hansı film daha keyfiyyətlidir, hansı film onun xoşuna gəlir və yaxud hansı film onun xoşuna gəlmir. Və bir də ki, əlbəttə, seçim baxımından da ideoloji məsələləri götürdükdə və yaxud studiyanın özünün qurduğu strukturu götürdükdə ki, biz hansı filmləri daha çox çəkmək istəyirik, tam tamaşaçı üçün, zallar üçün və yaxud festivallar üçün, bunlar da bu ilin artıq istehsal planında demək olar ki, 50-50-yə qoyulub. Həm ölkənin ictimai nüfuzunu, həm ölkənin tanınılması, mədəniyyətinin tanınılmasında kinonun böyük rolu var. Biz həm festival kinosunu inkişaf elətdirməkdə maraqlıq, eyni zamanda da tamaşaçılar üçün daha maraqlı, daha belə deyək, baxılan filmlər istehsal etmək, belə deyək, istehsal etməyi öz qarşımıza bir məqsəd kimi qoymuşuq. Şirkət olaraq dediniz ki, rentabelli olmaq, yəni bu kamera məsələsində rentabelli olmaq məsələsi var ki, oradan pul qazanır. Bundan əlavə Azərbaycan filmin hansı imkanları var ki, onlar vasitəsilə də bu şey, bu pulları qazanmağa çalışır və ümumiyyətlə rentabelli ola bilirmi? Ümumiyyətlə ondan başlayaq ki, bizim çox böyük geyim və rekvizit imkanlarımız var. Bizim ölkədə ən peşəkar iki pavilyonumuz var, hansı ki, biz bu gün də bunlardan istifadə edilərək əlavə vəsaiti studiya cəlb edirik. Ümumiyyətlə isə ümumilikdə götürdükdə bu xidmət sahələri getdikcə artacaq. Yəni biz artıq qarşımıza qoymuşuq ki, yaxın gələcəkdə post production-ı təkmilləşdirək, səs yazma studiyalarımızı təkmilləşdirək. Yəni məsələ ondan ibarətdir ki, hətta bu ilin istehsal olunan filmlərinin demək olar ki, hamısı istisnasız olaraq bədii filmlərin hamısı dövlət pulu ilə yanaşı özəl sektorun. Məsələn, Asir Rüstəmovun filminə biz Fransadan maliyyə vəsaiti cəlb eləmişik. Elçin Musoğlunun filminə biz koproducer vasitəsilə Fulya sənətli filmə Türkiyədən cəlb eləmişik. Yəni, gətirdiyim ondan ibarətdir ki, çəkilən dövlətin yükünü getdikcə azaltmaq istəyirik. Və bu yük azaldıqca istehsal olunan filmlərin sayı da artacaq. Eyni zamanda, bayaq dediyim həmən texnika vasitəsilə biz bazara artıq hansısa filmin istehsalında texnika ilə vəsait yatırmış olacaq. Yəni, bu
mexanizm bu biznes plan sonuna qədər işlənilib. Yəni biz keçmiş yaxın 5 ili qaldıraraq, analiz edərək ki, filmlərin istehsalı zamanı icarələrə hansı vəsaitlər gedib və bu texnika öz rentabelliyini nə vaxt çıxardacaq. Yəni biz nə vaxt bunun pulunu çıxardacağıq və bu ondan sonra da neçə il bunu istifadə edə biləcəklərimizin hamısı biznes plan şəklində hazırlanıb və bunun alınması üçün də rəhbərliyə müraciət olunanda həmin biznes plan təqdim olunmuşdur. Azərbaycan filmin çəkdiyi həddindən artıq çox film var. Yəni bu bütün tarix boyu. Bəs bu filmlərin rəqəmsal dövrə adaptasiyası, çünki bu filmlərin bəziləri keyfiyyətli deyil, bəziləri olsa da ki, bunun planı varmı sizdə? Nə düşünürsünüz bu haqqda? İlk öncə ondan başlayaq ki, 23-cü ildə Azərbaycan Film Kinostudiyasının 100 yaşı olacaq və artıq bu ildən etibarən bu 100 illiyə biz artıq hazırlaşırıq. Bildiyiniz kimi 100 il ərzində Azərbaycan filmdə istehsal olunan filmlərə musiqilər bəstələnib. Və bu hal-hazırda bu musiqilər hamısı lentlərdə qalıb, düzgün olmayan saxlanma şəraitində saxlanılıb. Hal-hazırda biz bunları köçürərək elektronlaşdırmaq, restorasiya eləməklə məşğul olacağıq. Yəni qarşımızda 23-cü ilə qədər. Eyni zamanda qarşımızda belə bir məqsəd var ki, 30-a yaxın filmi 23-cü ilə qədər elektronlaşdıraraq bərpa eləyək. Əlbəttə burada biz artıq özəl sektorunda vəsaitlərinə müraciət edirik, sponsorlar axtarırıq ki, bu filmlərin bərpa eləyək. Çünki prosesin özü çox ağır bir prosesdir. Bir filmin bərpasına 100 min manata yaxın vəsait sərf olunur və dövlətin birdən-birə bu vəsaiti cəlb etməsi də əlbəttə ki, düzgün olmazdır. Yəni bu yolunda 23-cü ilə qədər elədiyimiz bir iş planı var, hansı ki bu iş planı nəticəsində dediyiniz kimi həm o filmlərin elektronlaşdırılması gedəcək, həm onların bərpası gedəcək və tamaşaçılar, belə deyək, yaxın bir neçə ildə bizim istehsal etdiyimiz filmləri daha keyfiyyətli formada, daha keyfiyyətli səsdə baxıb və eşidə biləcəklər. Qısa müsahibə üçün təşəkkür edirəm. Bunun məncə davamını biz Azərbaycan filmin studiyasında da etsək biraz yaxşı olar. Orada da müəyyən qədər həm ekskursiya kimi gəzər, həm də bəzi yeni əlavə suallarım olduqcan, çıxdıqcan bu barədə danışarıq məncə. Əlbəttə, yəni heç bir problem yoxdur. Azərbaycan film kinostudiyası hər bir kinematografçının evi rolunu oynayır və istənilən insan bura gəlib, istənilən yerinə baxa bilər, istənilən yerində hər hansı bir çəkilişlərini edə bilər. Yəni biz istənilən əməkdaşlığa, istənilən belə deyək, xoş niyyətə açıq və bu studiyanı da belə deyək, yaxın bir neçə ildə dünyanın ən belə rahat, ən belə işlənilə bilən çevik bir orqanla çevirməyi planlayırıq. Uğurlar arzu edirəm. Çox sağ olun müsahibəyə görə. Çox sağ olun, sizdə uğur olsun, sağ olun.